Mənim Sevinç xanım kimi üzüdür. Məz bütün bir dostum var. Baxmayaraq yaş fərqimizə güvəndiyim bir dostum var. Mən qadınlarımıza Sevinç xanımın analıq, xoşbəxtliyin diləyirəm. Mən qadınlara, qadınlarımıza onun ürəyinin gözəlliyin diləyirəm və özmədir. Bəli, əvəzolunmaz sənətkarımız Flora Kərimova. Çox gözəl sözlər dedi. Doğurdan da Flora xanım başqa bir başqa bir insandır, başqa bir xanımdır. İnanırsınız, o qadın, o xanım o qədər hətta mənim elə bir kədəri anlarım olub ki, o həmin anda o mənə zəng eləyəndə həmin o mənim işim düzəlir. düzəlir. Mən hər dəfə ona deyirəm ki, bu moy angel xranitdir. <laughs> mən ona o sözü həmişə demişəm, siz mənim mələyimsiniz. Elə bir o xanım hiss edirdi. Hardasa bir kədəri anımda, bir də görürəm ki, Flora xanım mənə zəng çaldı. Qızım necəsən? Dinə Flora xanım yaxşıyam. Mən yaxşıyam. Siz zəng elədiniz. Flora xanım mənə zəng eləndə həmen günü mənim işlərim yaxşı yoluna düşür. Bizim bir müsahibəmiz də var. Maşallah, sizə fikri bildirməyən insanlar çoxdur. Buyurun, dinizliyə. Mən də bilmərəm ki, Sevinc xanım Tofiq qızını uzun illərdir tanıyıram. Amma bu bir neçə il ərzində mən onun sənətinə və şəxsiyyətinə vurulmuşam. Ə, dəvordan da Sevinc xanım sözün əsl mənasında xanımdır. Çox incə, çox mədəni, çox səmimi, gözəl, ürəyi açıq qadındır. Mən onu səməgəlbdən sevirəm. Çox sevirəm. Ə və çox xoşbəxtəm ki, Sevinc xanım Tofiq qızının bəstələdiyi mahnılardan birini ifa edirəm. Mahnının adı Söylə Sənmi sən misən sizləri çox sevimli, gözəl, dəyərli xanım Ganira Paşayeva aytdır. Necə də xanımlar elə də mahnı çox-çox gözəldir. Mən bir dəha böyük sevgi ilə Sevinç xanıma can sağlığı arzu edirəm. Ozun uzun ömür arzu edirəm və əlbəttə bundan sonra da böyük-böyük -böy uğurlar, xoşbəxtlik sizə, Sevinç xanım. Böy sevgi ilə sizə arzu edirəm. Beləliklə klubumuzun məktər arz idi. Manara xanım fikirləri idi. Qəhrələndin sizə, hə? Gözə sözlər eşidəndə də birbaşa amma ürəkdən gələn sözlərdir əncə Sevinç xanım. Bilirsiniz, Mən, yəni düzdür, mən bunları hamısını öz xalqım üçün yaradıram. Hı -hı. Yəni mənim uğurum hamızın uğurudur. Mənim mükafatlarım hamınız. Mən, yəni sizin e, belə deyim də siz məni istəməsəydiniz, Hı -hı. mənim sənətimə dəyər verməsəydiniz, Hı -hı. mən heç kərlərdim ki, bu, bu yerə gəlib çıxardım. Amma bu sizdən. Mən ən, ən, ən böyük mükafatım elə mənim xalqımdır, mənim vətənimdir. Mən və tərəmim də çox sevirəm, xalqımı da çox sevirəm. Nə yaradıramsa ürəkləni mən vətənim üçün, xalqım üçün. İnsanların sevgisini qazanmaq lazımdır, mükafat almaqla deyil. Hı, Əsas mükafat insanın insanların, xalqın sevgisidir qazanmaqdır. Sevinç xanım çox kəvrək bir xanımsınız. Mə, mə <laughs> <deyil. gülüyor> <Cyan>. Mən <laughs> çox marağlıdır. Sevinç xanım, tezismi bax belə kəvrələ bilərsiz. Belə olur, olur ki, kompozisiyalarımı ifa edəndə özündən asılı deyil. Yaxşı gedir məndə. Onda çox yaşantılarınız olub, hə, yadığız da. Olur də. Yaxşı da olur. Yaxşılar çox güldü. Əlbəttə ki, yəni ki, həyat eğişli yoxluğudur. Çətin günlərim də olub, ağırlıq günlərim də olub, sevinçli günlərim də olub. Yəni bu günə kimi də məni Allah qoruyur, ona da minnətdaram. Çox şükür. Ay Seyin xanım, biraz qəhərləndik. Düşünürəm ki, bir də sakitləşməyə lazımdır, əhvalımızı yenidən düzəltmək lazımdır. Ona görə ə, sizin mahnalarınızdan həm populyarlaşan, həm sevilən bir müğənnimiz də var. Ə, maşallah, gənc olmağına baxmayaraq çox istedadlıdır. Cinarə Məlikzadə olacaq bir az da bizim studiyamızda.